Azərbaycan hakimleri 4 nəfərə qarşı cinayət törətmiş şəxsləri layiqli cəzadan gizləyir. Bu bəyanatla bugünkü mətbuat konferansında hakim Yeni Azərbaycan Partiyasının üzvü Arif Rüstəmov çıxış edib. O bildirib ki, yaxınları Pərvaz və Rüstəm Rüstəmovların zorakılığına məruz qalıblar. Hər şey 2006-cı ildə Rüstəmovun Hövsan qəsəbəsində Çöllük adlı ərazidə qızının ailəsi üçün ev tikməsilə başlayıb. Bir müddətdən sonra maklerliklə məşğul olan Rüstəmovlar ev onların ata-babalarının ərazisində tikildiyi üçün Arif Rüstəmovdan 5000 manat tələb ediblər. Qızımın ailəsinin sakitliyi üçün bu pulu verdim, amma sonra onlar yenidən gəldilər və daha 8000 manat istədilər. Suraxanı rayonun 30-cu polis bölməsinə Rüstəmovlardan şikayət etdikdən sonra 2009-cu ilin dekabrında onlar qızımın evinə gələrək hədələməyə başlayıblar. Pərvazın əlində armatur var idi. Rüstəm isə mənə və ailəmin 3 üzvünə bıçaq yarası vurdu. Məhkəmə tibbi ekspertizası bunu təsdiq edib deyə Rüstəmov bildirib. Lakin Suraxanı rayon məhkəməsi 13 aprel 2011-ci ildə su gətçiləri azadlıqda saxlayaraq Pərvaz Rüstəmovu 1 il yarım, Rüstəm Rüstəmov isə 3 il yarım müddətinə xuliqanlıq ittihamı ilə şərti olaraq azadlıqdan məhrum edib. Bakı Şəhər Apellyasiya Məhkəməsinin hakimi Cəmal Ramazanov isə cinayət müddətinin bitməsi ilə əlaqədar Rüstəmovları cinayət məsuliyyətindən azad edib. İttihamı 132-ci və 128-ci maddələrə aid edib. Vəkil Elçin Sadıqov bildirib ki, bu maddələr üzrə cinayət müddəti 2 il və daha çox müəyyən edilib. Onun sözlərinə görə bu qərar o qədər cəfəngdir ki, Baş Prokuror Zakir Qaralov da ona etiraz edib. Rüstəmov öz növbəsində Ali Məhkəməyə kasasiya şikayəti verib, şikayətə iyunun 12-sində baxılacaq. Sonda o, özünü Heydər Əliyevin silahdaşlarından və Yeni Azərbaycan Partiyasının yaradıcılarından biri adlandırıb. Bunun təsdiqi üçün Rüstəmov 1991-ci ildə Heydər Əliyevi dəstək aksiyasında iştirakını göstərən fotoşəkil nümayiş etdirib.